Ermənistan sərhədlərimizdə tankları cəmləyir. Səhər saatlarından sərhəd yaxınlığında Ermənistan silahlı qüvvələrinin tanklar da daxil olmaqla bir neçə döyüş texnikasının cəmlənməsi müşahidə edilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilib. Tərəfimizdən görülən tədbirlər nəticəsində onların hərəkətlərinin qarşısı alınıb. Hazırda bu istiqamətdə əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır deyə məlumatda qeyd olunub.